Yeniden salam olsun her birinize, şöyle şükürlü olsun. Biz burada dinale suyumuzu kaynattık, siste oteli töktük. Su kaynaya kaynaya. Bu şimdi bu kaynayacak burada. Bu uca kaynayır. Burada siste oteli töktük. Demir robotu buradadır. Kırmızı siste otta buradadır. Bu da kaynıyor. Şimdi bu kaynıya kaynıyor. Onu biz götürürüz. Buna demek 3 tane çay kaşığı bununla bunu töçürük. Litre yarım suya oldu. Bundan da çistotel dəm robotundan 6 kaşık töçürük. Bununla demek 6 kaşık da bununla 30 ağrıya burada 4 litre yarım suya 6 xörək kaşığı bununla yani bu bir dənəsini demək olar ki işlər indi burada su da bu su da qaynayır o da qaynayır biz bunu götürməliyik qoymalıyıq kənara bunları kapağını oturup bu soğuyana kadar ilıqlaşana kadar böyle kalır ilıqlaşandan sonra biz bunu süzürük soğut olanı süzürük tanzifden haradasa 6 kilogram bala balını həll edirik tam durulduruk su kimi açılınca karıştırıp durulduruk bunda. Bundan sonra bunu da süzüp hamısını bir yere katırıq. Katandan sonra da hərəsindən 200 gram diyakçı pingivin torbasını çıxaraq salafana pingivin torbasını. Bir dana nazı 200 gramlıq sikayla tökülüq, yığırıq. Güclü ağrıya ikisini de vermək olur, zəif ağrıya birini. Bir dənə veriləndə bəs o. Məsələn, bununla da bizim birinci profilaktik tədbirimiz başa çatır. Deməli, bunu eləyəndən sonra 5 gün sonra da başlayacaq. 5 gün, bir həftədən KAS-81 tətbiq eləməyə. Deməli, bu nəyə xidmət edir? Bu nezomatoza xidmət edir, ya çürümə xəstəliyi, zat belə şeylərə xidmət edir bu qatışıq. Həm də burada bu dəm robotu xidmət edir o şeylərə nezomatozu bu da qırmızı istovda xidmət edir ağrıya bir yığılan o cənələri yuvalarda olan cənələri birinci zərbədir bu qırmızı istovda suyu birinci zərbə o cəniyə qarşı olan birinci zərbədir o da cəniyə qarşı yamla ikisini qarışığa qarışdıranda həm nezomatoz həm də cəniyə qarşı effekt verir. Yaxşı olur. Bundan sonra da bundan sonra biz KAS-81 bir 5 günlə 7 günlə KAS-81 tətbiq edəcəyik. Bunu da çəkilişini göstərərəm. Bununla da elə bil ki da bundan sonraki mərhələni özünüz bildiniz ki 200 gram pingivinə töküb ağrıya paylamaq lazımdır. Bu ikinci hissə birinci hissəndə çəkilişəm hissəndə paylaşımın başlıqları yazısı. Sağ olun her birinize, uğurlar olsun.